Nəciz Fondun təşkilatçılığı və dəstəyi ilə Fəvvarələr Meydanında Soyuq Əllər İsti Ürək Xeyriyyə Yarmarkası bir illik fasilədən sonra yenidən baş tutacaq. Hər il yeni ilin gəlişi ilə bağlı ənənəvi kesilən tədbir 2019-cu ilin sonu 2020-ci ilin əvvəllərində pandemiya səbəbindən dayandırılmışdı. Ölkəmiz hələ də pandemiyanın zəngindən xilas ola bilmədiyi nəzərə alsaq, bu iki xeyriyyə yarmarkasında yoluxma əleyhinə tədbirlərin gücləndirilməsi gözlənilir. Yeni iş şənlikləri zamanı xüsusi karantin rejimin qaydalarına əməl edilməsinə, nəzarətin gücləndirilməsi ilə bağlı dünən operativ qərargahın keçirdiyi iclasda da bu məsələyə xüsusi toxunulub. Müsabət TV olaraq biz də yarmarkanın keçiriləcəyi məkana yollandıq. Nərciz Fondunun əməkdaşları sabah keçiriləcək tədbirlə bağlı məlumat verib. Onlar dekabrın 1-dən yanvarın 15-nə kimi təşkil olunacaq tədbirdə yoluxma sayının artmaması məqsədilə nəzarətin gücləndiriləcəklərini və xüsusi karantin qaydalarına tam əməl edən şəxslərin yarmarkaya girişinə icazə veriləcəyini bildiriblər. Pandemiya şəraiti ilə əlaqədar uzun müddətdir tədbir və şənliklərdən uzaq düşən vətəndaşların da yarmarka ilə bağlı fikirlərini öyrəndik. 2020-ci ilə səhv eləmirəmsə keçirilmədi belə bir tədbirlər. Ümumiyyətlə, tədbirlərin hamısı keçirilmədi. Amma 2021-də artıq Azərbaycanda bir çox həm idman yarışları, həm tədbirlər və digər tədbirlər keçirməyə başladı. Bu tədbirə də müsbət baxıram. Yəni, xeyriyyə tədbiridir. Yığılan pullar gəlirsə, ehtiyac olan uşaqlara, xəstə olan uşaqlara xərclənir. Düşünürəm ki, gözəl bir tədbirdir və bu tədbir Azərbaycan üçün lazım tədbirlərdən biridir. Bəlkə ki, bizim ölkəmizdə zərər çəkən uşaqlar da var, xəstə uşaqlar da var. Onlara yardım hər bir xalqın, hər bir millətin, o cümlədən bizim millətin də borcludur. Dəyərli işdir, xeyirli işdir, olsa daha yaxşı olar. İnsanlara, o xəstə uşaqlara yardım, mən elə bilirəm ki, Allaha da xoş gələr. Biz də uşaqları gətirəcəyik, əylənsinlər, baxsınlar. Yəni, bu pandemiya dövründə ehtiyatlı olmaq lazımdır, yəni qaydalara riayət eləmək lazımdır. Yəni, bu sakinləri də, bu tədbiri iştirakçıları və gələn qonaqları da bu qayda qanunlara əməl olunması vacibdir. Hər şey insanın özündən asılıdır. Yəni, əgər onu anlayırsa, deməli, bu tədbirdə iştirak edə bilər. İnsanlar uzun müddətdir şənlik görmürdü pandemiya ilə uyğun olaraq. İndi maska taxıb, spitlənsələr olsa da lap əl olur. Ümumiyyətlə, biz o pandemiya ilə əlaqədar xəstəliklərə qarşı özümüzü qorumağı bilməliyik. Özümüzü qorumalıyıq. Onlara da pandemiya qaydalarına uyğun hərəkət eləmək lazımdır. Tədbirlərdə də, yığıncaqlarda da, mərasimlərdə də hansından olur olsun fərqi yoxdur.